güzel fincandı bu. Tut bir tane mikrofonu. Eşne. Alman mehsulu. Çay içebilirim. Fında. Evet, siz konağımızsınız. Sen Evet, alıp getirdim. kanı seni yandır yazığım. Ya, onu He. konağımız Ben sevdiğim geldiğimiz hayat. Bak, buna bak, ben buna bak. Yok, ben bunu böyle çemberim, elimi değişim. Bilirsin bende nice hasiyet var. Bak, seher yuxudan dururam, görüm hansı gül açıp heyette. Həmin günün rəngində gəlirəm evə baxıram ki, qab-qacaq xəstəsiyəm axı. Görüm o rəngə uyğun hansı stəkanım var. Nəm çay, ya kofe, hər nə. Sonra orada çay dəmləyirəm, özəl. Öncə oranı düzəldirəm. Doğrudan deyirəm. Tamamilə düzəldirəm. Ona yaxın süfrə axtarıram evdən. Və bir çay içmək üçün bəzən bir yarım saat fırlaram evin içində. Sonra tapandan sonra bütün o gözəllikləri süfrəyə düzəndən sonra öncə onu bir gözümə çəkirəm. Bir şəklini çəkirəm. Sonra ancaq oturub çay içə bilərəm. Gözəldir, doğrudan gözəl servisdir. Hələ bu servisin, dayan, bu da belə açılır. Hə, yaxşı belə açılır. Qorxuram, əmanətdir. Siz Allah. Ay Allah, əllərim düşərli olsun bu gəlinə. Ay Allah, ay Allah, gör nə gözəldir. Çox qəşəkdir, hə? Ay qızlar, mən sizin evə gələndə siz də belə cehizlərinizi icazə verin, göstərim. Cəmaət da belə baxsın sizin cehizlərə. Mən çox da cehiz satan dostlarım. Amma inanın ki, yəni ürəyim istədi ki, bax, bu servisdə çay içim. İnşallah sabahları gəlin bu servisdə 3 gündən sonra qulluq edəcək, hə? Gəlin. Gəlin 3 gündən sonra qulluq edəcək. Amma mən 3 gün burada qalmayacağıma görə apar bunları yu, baldız. Bunda mənə çay getir. Çox qəşəkdir, çox zövqlüdür. Kasalarının gözəlliyinə bax. Çox qəşəkdir, hələ Almaniyanın olmağı. Hə. Sən də get bunda mənim mürəbbəzat getdi. Yaxşı, boş durma. Onsuz da birazdan gəlin sizi işlədəcək. Hə. Getir, axtarım evi görməz gənə var, nə yox. Hə, qablarına baxıram. Açıl da. Yox, bu ondan deyil. Bundan da. Bıy, hə, ondan imiş. Nələr gördük? İtalya. Maşallah. Maşallah. Həqiqətən maşallah, ha. Rusiya. Sağ ol. Gəlinin yaxşı qab-qacağı var. Çıxın görün bir. Bu o deyil. Bu da odur bak. Gördünüz? Naturaldır. Bunları qurtluğumdan yoxlamıram. Sadəcə qab-qacaq xəstəsiyəm deyə. Yaxşı qab görəndə vərdişimdir, toxunmaq. Bu o deyil. Əşyaları. Burada bu sürmədir, özəldir. Buranı açmam. Bura vitrin idi deyə açdım. Valla çox gözəl. Artıq davulun səsi gəlir. Davulun səsi uzaqdan yaxşı gəlir. Yaxından yalnızca oynamaq lazımdır. Valla 100 il axtarsanız gəlin otağında belə rəqs eləyən adam görməzsiniz. Çünki mən çay içəcəm bugün burada. Ay, bu çay harda qaldı? Eh, harda qaldı çay? Bəh, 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 bəh. Gətir görüm, gəl görüm mənim. Tələs tələsə düşdün, hə? Şurası Gəlin otağında çay içirəm. Belə mübarək olsun.